Məlum olduğu kimi keçənləri 2 aprel hadisələrindən sonra Cəlilabad məktəblərinin birində 7 saylı məktəbdə insident baş vermişdi. Orada məktəb rəhbərliyinin yəni laq etdiyi, ondan sonra C sayəsində 2 məktəbli arasında insident olmuşdu və mənim oğlum Mirələmov Vasif Bəştəbu məktəblinin yəni qətlə yetirilməsində təqsirli bilinirdi və istintaq 8 aydan artıq davam etdi. Və 1 ilin tamamında məhkəmənin qərarı ilə Lənkəran Ağır Cinayətlər Məhkəməsi ilə qərarı ilə 8 il azadlıqdan məhrum edildi. Biz həmin məhkəmənin qərarından narazı idik və orada qəsdən adam öldürmə ilə ittiham olunurdu. Biz isə tələb edirdik ki, burada qəsdən adam öldürmə deyil. Yəni özünü müdafiə tələbləri var idi. Yəni Vasif tək olmuşdu. Onun həmin adamlar 5 nəfər və bununla bağlı apellyasiya şikayəti vermişdi. Apellyasiya məhkəməsi də, yəni Lənkəran Ağır Cinayətlər Məhkəməsinin qərarını qüvvədə saxlamaq haqqında qərar qəbul edib. Və mənə bildirdilər ki, qərar göndəriləcək 3 saylı təcridxanaya. Yəni Vasifdə 3 saylı təcridxanadan ora aparılıb gətirilirdi. Bu da ən aşağısı 1 həftə çəkir. Mən dünənləri rayona getmişdim və səhər-səhər rayonda mənə məlumat gəldi ki, yəni mən sözün düzü əvvəlcə bilmədim, elə bildim ki, 3 saylı təcridxanadandır ki, dedilər ki, Vasif 2 gündür yemək yemir, aclıq elan eləyir. Mən dərhal, yəni tələsik gəldim ora 3 saylı, Şüvalandakı 3 saylı təcridxanaya. 3 saylı təcridxanaya gəldim, deyirlər burada deyil, Vasif gətirilib bura. Mən də deyir, yenə də dərhal 5-in yarısı idi, gəldim bura, rəislə görüşdüm, rəis mənə dedi ki, oğlu 3 gündür, 2 gündür daha doğrusu aclıq elan eləyib bura gələndə. Dedim, mən müəyyən şeyləri araşdırmaq istədim ki, nə olub, nə tər. Dedi, indi eyb yox, çağırarıq, gəlir. Yəni çağırdı, bir kənardan gördü, yəni mən baxdım, gördüm, düzdür, bədənində xəsarətsə yoxdur, amma müəyyən şeyləri soruşandan gördüm ki, işgəncələrə məruz qalıb. 2 gündən artıq burada qarantinada saxlanmasına görə aclıq elan eləyib. 2 gündür, 2 gün dünən idi, bu gün artıq 3-cü gündür. Səhər-səhərdə soruşdum ki, aclığı davam eləyir ya yox, dedilər davam eləyir. Mən də qənaətə gəldim ki, mən də aclığı davam elətdirirəm burada açıq havada. Yəni səhər tezdəndən, düzdür, dünəndən də heç nə yeməmişdim, amma səhər tezdəndən heç su da içmirəm. Gördüyünüz kimi, təcridxananın qapısı qarşısında mən də aclığı davam elətdirirəm.